Bir tərəfdə ağacların kəsilməsinə, tikintinin aparılmasına etiraz edən sakinlər, digər tərəfdə bu etiraza rəğmən şıdırğı davam edən iş. Söhbət Nəsimi rayonu Hüseynbala Əliyev küçəsindən gedir. Sakinlər səhərə açar-açmaz görüblər ki, həyətlərindəki ağaclar dibindən kəsilib, üstü də torpaqlanıb. Bu azmış kimi iki binanın arasında uşaqların oynadığı, yolun keçdiyi, maşınların saxlandığı bu ərazidə indi bünövrə qazılmasına hazırlıq gedir. Uşaqların oynamaq yeridir. Nəm bir xeyirşər yeri olanda mağar qururlar eləyib. Bir dənə mərhədə boş yer yoxdur. Gəlib orada bina tikirlər. Sakinlərin narahatçılığını pozurlar. Yəni bu boyda yerdə, bu ölkədə bir yer qalmadımı? Bir belə yaşlı ağaçlar kəsiblər burada. Danışanda deyirlər ki, Heydər Əliyevin belə devizi altında yaşayırıq ki, hər yer bir ağac əkir. Nəm qolum, ağacın bir budağını kəsdilər, qolum kəsilir. Bunun hamısını deyirlər, bugün üçün də gəlib bir belə ağaçlar kəsdilər, 50 il ağaçlar kəsib töküblər yerə ki, biz şey eləmişik burada, iş bilmişik, bina tikirik. İşi gecəylə aparırlar, ağaçlar gecəylə kəsilib. Əgər bu sənədli iş olsa, nəyə görə gecəylə iş aparırlar? Bu bir. Gecəylə biz şikayət eləmişik hər tərəfə, ekologiya nazirinə şikayət eləmişik. Gəlib baxıblar, deyiblər prokurorluğa göndərəcəyik, aidiyyatı qurumlar məşğul olacaq, rəy veriblər. Amma heç kim heç nəyə məşğul olmur. Nə dərəcədə düzgündür? Bizim bu qədər, bizim bina 50-ci ilin binasıdır. Xruşovun binalarıdır bunlar hamısı. Burada bir dənə təzədən bina qazılsa, bu binalar ruh çökəcək. Bir iş adamı idi də, özünü elə təqdim elədi. Ona sual verəndə ki, siz yazılı təminat verə bilərsiniz ki, əgər bina zədələnərsə, bizə təminat verirsiniz ki, nəsə olsa ödəyəcəksiniz təminat. Dedim, mən onu deyə bilmərəm. Sakinlərin etirazlarının qabağına tikintini aparan şirkət də sənəd çıxarır. Kameraya danışmaqdan imtina etsə də, Phoenix AAMMC-nin səlahiyyətlisi deyir ki, işimi qayda qanunla görürəm. Bakı Şəhər İcra Hakimiyyətindən icazəm var, bax elə buradaca iki binanın arasında 4 mərtəbəli yaşayış binası tikirəm. Layihədən də görünür ki, yeni tikiləcək bina sakinləri etiraz edən binalara hər iki tərəfdən birləşəcək, bu yolu tamam bağlayacaq. Bununla razılaşmayan sakinlər müvafiq qurumlara müraciət ediblər. Elə çəkiliş gedən zaman Ekologiya Nazirliyinin əməkdaşları da əraziyə gəldilər. Kameraya danışmaqdan imtina etdilər, amma sakinlərə vəd etdilər ki, məsələni araşdıracaqlar. Əgər ağacların kəsilməsi, tikintinin başlanması qanunsuzdursa, buna bir əncam çəkiləcək. Yox, əgər qanunidirsə, ediləcək bir şey yoxdur. Tikintini aparan şirkətin iddia etdiyi kimi ona bu icazəni verən Bakı Şəhər İcra Hakimiyyəti ilə danışmaq cəhdlərimiz baş tutmadı. Bu, paytaxtda sakinlərin narazılığına, etirazına baxmayaraq aparılan ilk tikinti işi deyil. Müşahidələr göstərir ki, belə hallar tez-tez baş verir. Məsələn, bu yaxınlarda Azadlıq Radiosu eyni problemlə üzləşən yeni günəşli sakinlərinin etirazını da şıxlandırmışdı. Amma görünən odur ki, etirazlara məhəl qoyulmur, sökən sökür tikən tikir. Halbuki, əksər Avropa ölkələrində bütün rəsmi qurumların icazəsi ilə ərazi alıb tikinti aparmaq istəsən, həmin ərazidə yaşayan biricə sakinin etirazı və bu etirazın əsas Əsaslandırması kifayətdir ki, iş adamının bütün planları alt-üst olsun. Hələ ki, Hüseynbala Əliyev küçəsinin sakinləri geri çəkilmirlər. Etirazlarını davam etdirəcəklərini deyir, rəsmi qurumların onlara dəstək olacağına ümid edirlər.